لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله. İmam Hüseyin'in imamlığı dövründe hususi insanlar grubunun rolu. O zamanın vəziyyəti belə oldu. Xüsusi insanlar təslim oldular və hərəkət etmədilər. Yezid iş başına gəldikdən sonra onunla vuruşmaq mümkün oldu. Başqa sözlə desək, Yezidin malik olduğu pis vəziyyət səbəbindən onunla döyüşdə öldürülən şəxsin qanı tapdanmayacaqdı. İmam Hüseyn bu səbəbdən qiyam etdi. Yezidin dövründə vəziyyət elə idi ki, qiyam yeganə mümkün seçim görünürdü. Bu, İmam Həsənin dövrü kimi deyildi. O zaman şəhid olmaq və ya yaşamaq seçimi vardı. Və yaşamağın savabı, təsiri və zəhməti öldürülməkdən artıq idi. Buna görə İmam Həsən çətin seçim etmişdi. Lakin İmam Hüseynin dövründə vəziyyət elə deyildi. Yalnız bir seçim mövcud idi. Diri qalmaq mənasız idi. Qiyam etməmək mənasız idi. Buna görə də qiyam etməli idi. Əgər o, qiyam nəticəsində hakimiyyətə gəlsəydi, gəlmişdi. Öldürülsəydi, öldürülmüşdü. Amma yolu göstərməli, bayrağı yola sancmalı idi ki, vəziyyət belə olduqda hərəkətin necə olacağı bilinsin. İmam Hüseyn qiyam qaldırıldıqda İslam cəmiyyətinin malik olduğu əzəmətinə rəğmən xüsusi insanların çoxu onun yanına gəlmədi və kömək etmədi. Görün, bir cəmiyyətdə öz dünyalarını asanlıqla İslam dünyasının gələcək əsrlərdəki taleyindən önəmli sayan xüsusi insanların vasitəsi ilə vəziyyət nə qədər pisləşir. İmam Hüseynin Abdullah İbn Zübeyrlə fərqi. İmam Hüseynin qiyamının hadisələrinə və onun Mədinədən hərəkətinə baxarkən bir məqamla rastlaşdım. O, həzrətin Mədinədən xaric olmasından bir gecə öncə Abdullah İbn Zübeyr o şəhərdən çıxmışdı. Hər ikisi həqiqətən eyni vəziyyətdə idilər. Amma İmam Hüseyn hara, Abdullah İbn Zübeyr hara. İmam Hüseynin sözü, müqaviməti və müraciəti elə möhkəm idi ki, Mədinə şəhərinin o zamankı valisi Vəlid onunla ucadan danışmağa cürət etmirdi. Mərvan o həzrətə qarşı bir kəlmə söz dedi. Tənqidi yersiz olduğundan həzrət ona elə reaksiya verdi ki, yerində oturmağa məcbur oldu. Lakin həmin Mərvan kimilər Abdullah İbn Zübeyrin evini mühasirəyə aldılar. Abdullah qardaşını onların yanına göndərib dedi ki, icazə verin, hələlik Darül Xilafəyə gəlməyim. Onu təhqir edib dedilər ki, səni məhv edərik, əgər evindən çıxmasan öldürərik. Onu elə hədələdilər ki, Abdullah İbn Zübeyr yalvarıb dedi, onda icazə verin, hələlik qardaşımı göndərim. Özüm sabah Darül Xilafətə gələrəm. O qədər təkidlə yalvardı ki, biri vasitəçilik edib ona bir gecə mühlət verməsini istədi. Abdullah İbn Zübeyr tanınmış və nüfuzlu şəxsiyyət olsa da, onun vəziyyəti İmam Hüseyndən fərqlənirdi. Heç kim o həzrətlə kobud danışmağa cürət göstərmirdi. Mədinədən çıxdıqda da, istər yolda, istərsə də Məkkədə kim yanına gəlib onunla həmsöhbət olurdusa, müraciət forması qurban olun, atam anam sənə fəda olsun və əmim dayım sənə fəda olsun idi. İmam Hüseynlə ümumi rəftar belə idi. Onun İslam cəmiyyətindəki şəxsiyyəti belə uca və dəyərli idi. Abdullah İbn Müti Məkkədə İmam Hüseynin yanına gəlib dedi, ey Allah Rəsulunun oğlu, əgər sən qiyam edib öldürülsən, səndən sonra hökumət başında olanlar bizi kölə edəcəklər. Bugün sənin hörmətindən, sənin qorxundan və heybətindən öz adi yolları ilə gedirlər. Xüsusi insanlar arasında İmam Hüseynin məqamı o qədər əzəmətlidir ki,
Hətta İbn Abbas onun qarşısında təzim göstərir. Abdullah İbn Cəfər təzim göstərir. Abdullah İbn Zübeyr təzim göstərir. Böyüklər və haqq əhli olan xüsusi insanların hamısı onun əzəmətli məqamı qarşısında təzim göstərirlər. Ona təzim göstərənlər haqq cəbhəsinin xüsusi insanlarıdırlar. Hökumətin tərəfdarı deyillər, Bəni Üməyyə tərəfdarı deyillər, batilin tərəfdarı deyillər. Onların arasında hətta Əmir Əl-Möminini qəbul edən, onu birinci xəlifə bilən çoxlu şiyələr də var. Amma bunların hamısı hakim rejimin sərt tədbirləri ilə qarşılaşdıqda canları, rahatlıqları, vəzifələri və pulları üçün təhlükə yarandığını gördükdə geriyə çəkilirlər. Bunlar geri çəkildikdə xalqın adi qrupu da geriyə üst tutur.